Paşinyan xüsusilə vurğulayır ki, biz sülh istəyirik, amma Bakı ilə Xankəndi arasında birbaşa dialoq olsun. Elə sizin də qeyd elədiyiniz Moskvanın birbaşa ilə Qarabağ müdaxiləsini də nəzərə alsaq, elə dünən separatçıların da bir toplantısı, Qarabağ erməniləri Qarabağın taleyini özləri həll eləməlidirlər. Gəlin bir səs vermə keçirək, Qarabağ Azərbaycandan ayrılsın və s. Bütün bunları nəzərə alsaq, sizcə doğrudanmı Qarabağ məsələsi dialoq yolu ilə həll olunacaq? Əslində söhbət dialoq deyəndə nədən gedir? Bu müstəqil iki subyekt arasında dialoqdan söhbət getmir. Sadəcə olaraq 30 illik mövcud olan bu münaqişə çərçivəsində müəyyən problemlər yığılıb qalıb. Birincisi etimad məsələsi. Yəni Azərbaycan vətəndaşlığını qəbul edən erməni Azərbaycan dövlətinə etimad etməlidir. İkincisi siyasi, sosial, iqtisadi, maliyyə infrastruktur, bilirsiniz 30 ildə Ermənistanda mövcud olan yaşayan ermənilər dilənçi vəziyyətində yaşayıblar. Heç bir haqları, hüquqları, inkişafı olmayan bir ərazidən və etnosdan söhbət gedir. Yəni bu acınacaqlı durumu Ermənistan özü də gözəl bilir. Yəni milyardlarla Qarabağa ötürülən pullar hamısı həmin quldur separat rejimin rəhbərləri tərəfindən çox rahatca həzm aparatından keçirilib və bugün həmin insanlar qaçıb canını qutarmaq istəyirlər Arai Karitunyan səviyyəsində və digər separatçı rejimin rəhbərləri səviyyəsində. Və bu günləri Qarabağda çox maraqlıdır ki, Ermənistanla Rusiyanın emsarları arasında bir müharibə gedir. Bir tərəfdə Nikol Paşinyanı təmsil edən Samvel Babayan, digər tərəfdən Rusiyanın maraqlarını təmsil edən Ruben Vardanyan. Yəni bugün mübarizə təkcə Azərbaycanın mübarizəsi deyil, həm də Rusiya-Ermənistan mübarizəsi mövcuddur. Və bütün bunların hamısı gələcəkdə mühitin və havanın çox isti olacağını Qarabağda göstərir. Ona görə də düşünürəm ki, Rusiya əgər Azərbaycanla münasibətlər, normal münasibətlər sistemini düşünürsə, bu yöndə Azərbaycanla anlaşmaq məcburiyyətindədir. Yox, əgər hansısa təxribatlar törətməklə 5 il, 10 il daha Qarabağda qalmağı düşünürsə, düşünürəm ki, bu mümkün olmayacaq və xüsusilə də Ukraynada baş verən proseslər, xüsusilə də Ukraynanın əks ucuma hazırlaşdığı bir ərəfədə düşünürəm ki, Rusiyanın ümumiyyətlə Qarabağ haqqında düşünmək halı olmaya bilər. Riskə getməyəcək yəni? İmkanları olmayacaq. Bunun üçün Rusiyanın imkanı var mı? Əgər imkanı varsa, niyə Baxmutdan qaçıb çıxmağa, canlarını qurtarmağa çalışırlar?